Bölgələrdə 26 iyun Silahlı Qüvvələr günü münasibəti ilə tədbir keçirilib. İkinci Qarabağ müharibəsi iştirakçıları orden və medallarla təltif edildi. Zərdabda 26 iyun Silahlı Qüvvələr Günü münasibəti ilə tədbir keçirilib. Tədbirdə rayon icra komitəsinin başçısı, nümayəndəliyi, hərbi komissarlığın məsul şəxsləri, şəhid qəzailələri və ictimai nümayəndələri iştirak edib. Əvvəlcə ulu öndərim büstü ön keçəklər düzülüb, himn oxunub, şəhidlərimizin ruhu 1 dəqiqəlik sükutla yad edilib. Qeyd edək ki, 2-ci Qarabağ müharibəsində rayon üzrə ümumilikdə yüzlərlə gənc iştirak edib. Onlar səfərbərliklə orduya cəlb edilib və hər biri torpaqlarımızın işğaldan azad edilməsində əvəzsiz xidmət etmiş göstərib. Döüş tapşırıqlarının yerinə yetirilməsində göstərdikləri şücaətlərə görə fərqlənənlər 34 orden və medallarla təltif edilib. Həmin medallar təltif olundu. Mənə də 2 medal təltif edildi. Cəsarətli döyüşçü Cəbrayıl Azad olunması üçün medal ilə təltif olundum. Bu gün bütün hərbiisləri, mən hamısının başda cənab İlham Əliyev olmaq şərəfi ilə hamının bayramını təbrik edirəm. Eyni proses Ağsu da baş tutub. Rayon rəsmiləri, iqtisadiyyatı və şəhid qəzə ailələri tədbirdə iştirak edib. Müharibədə fərqlənənlər 38 medal və 1 Azərbaycan bayrağı ordeni ilə təltif edilib. Ağsu rayonundan Vaykamatından döyüşlərə könüllü olaraq, döyüşlərə qatıldım və kəşfiyyatçı missiyasını yerinə yetirdim və İlk növbədə biz şəhid ailələrinə borcluyuq. Biz bu günlərin burada olmağımızın şəhid ailələrinə, şəhidlərimizə borcduyuq. Allah rəhmət eləsin bütün şəhidlərimizə. Yerləri cənnətdir. Və e, mən də öz qaziyəm, qazi yoldaşlarıma can sağlığı, öz ömrü. Silahlı qüvvələr günü Ağdaşda da böyük coşqu və izdihamla keçirilib. Rayon rəhbərliyinin başçılığı ilə ictimai nümayəndələri və şəhid qazi ailələri də tədbirdə iştirak edib. Döyüşdə fərqlənənlər 51 medalla təltif edilib. Zəfər ordumuzun yaranması günu münasibətilə Azərbaycan ordusunu təbrik edirəm. Şamaxıdi isə İsmaillı Regional Mədəniyyət İdarəsi və Şamaxı rayon Heydər Əliyev mərkəzinin birgə təşkilatçılığı ilə 26 iyun Silahlı Qüvvələr gününə həsr olunmuş Heydər Əliyev və ordu quruculuğu adlı tədbir keçirilib. Tədbirdə hər iki qurumun rəsmiləri, şəhid ailələri, qazilər, hərbiçilər və ictimaiyyət nümayəndələri iştirak edib. Çıxış edənlər vurğulayıb ki, Azərbaycanda müasir ordu quruculuğunun əsası ümummilli lider Heydər Əliyev tərəfindən qoyulub. O tarixdən bugünədək Azərbaycan ordusu parlaq inkişaf yolu keçib. Bu gün Qafqazda ən müasir ordu hesab olunan Azərbaycan ordusu gücünü, döyüş qabiliyyətini 44 günlük vətən müharibəsində bütün dünyaya nümayiş etdirdi. Tədbirin sonunda bir qrup hərbiçi İsmaillı Regional Mədəniyyət İdarəsi tərəfindən fəxri fərman və təşəkkürnəmi ilə təltif olunub. Sonda vətənpərvərlik mövzusunda kompozisiya təqdim edilib. Regional bələdiyyə tərəfindən bu müddət ərzində xüsusi tədbir planı hazırlanıb və region üzrə silahlı qüvvələrimizin, Azərbaycan silahlı qüvvələrinin 3-cü il dönümü münasibətilə tədbirlər keçiriləcək və biz də mən özüm və idarə əməkdaşları birlikdə bu tədbirlərdə yaxından iştirak edəcəyik. Tədbirimizin əsas məqsədi bu günümüzü, bu qələbə günümüzü qeyd etmək və qələbəni gənc nəslərə ötürmək, ağlamaq, şəhidlərimizi və qazilərimizi onlara tanıtmaq, örnək olmaq əsas məqsədimiz budur.